BMT Təhlükəsizlik Şurasında Qarabağə həsr olunmuş iclasında əsassız ittihamlar səsləndirilib. Azərbaycanın xarici işlər naziri Ceyhun Bayramov çıxışında səslənən fikirlərə tutarlı cavablar verməklə rəsmi Bakının həyata keçirdiyi antiterror tədbirlərinin əsl mahiyyətini açıqlayıb. İclas heç bir sənəd qəbul olunmadan başa çatdı terror tədbirləri Ermənistanın üçtərəfli bəyanatına əsasən Azərbaycan əleyhinə bütün hərbi fəaliyyətlərin dayandırılması və Azərbaycanın beynəlxalq səviyyədə tanınmış ərazilərindən qüvələrini çıxarmaq barədə götürdüyü öhdəliklərin əksinə olaraq saxladığı silahlı hərbiləşmənin miqyasını nümayiş etdirib. Bunu Xarici İşlər Naziri Ceyhun Bayramov BMT Təhlükəsizlik Şurasının iclasında çıxışında deyib. Nazir bildirib ki, sadəcə 24 saat ərzində qanunsuz birliklərin 90-dan artıq postala keçirilib. 20 döyüş maşını, 40 artilleriya qurğusu, 30 minatan, 6 elektromaqnit döyüş sistemləri və 2 hava hücumundan müdafiə sistemi zərərsizləşdirilib. Heç bir suveren dövlət öz ərazisində belə qanunsuz hərbi mövcudluğu qəbul edə bilməz. Azərbaycan da bunu edə bilməz. Azərbaycan özünün bütün sakinlərinin sağlamlığını və təhlükəsizliyini qorumaq məqsədi ilə beynəlxalq hüquq və öz konstitusiyasından irəli gələn hüquqlarına tamamilə uyğun hərəkət etmişdi. Bir əl ilə Ermənistanın Azərbaycanın suveren ərazisində qüvvədən qanunsuz istifadə etməklə yeni status quo yaratmaq və təmas xətti mantiqinə əsaslanaraq bu zonanı saxlamaqla bağlı sistematik cəhdləri dəhf edilmişdi. Nazir vurğulayıb ki, Erməni əsilli sakinlərlə Azərbaycanın mərkəzi hökumət rəsmiləri arasında birbaşa dialoqla müşahidə olunan tərksila və demilitarizasiyanın praktiki icrasına başlanıldığı bir vaxtda beynəlxalq ictimaiyyət tərəfindən hazırki vəziyyətin nəzərdən keçirilməsi reallıqlara uyğun deyil. O, Təhlükəsizlik Şurasında bu cür müzakirələri qeyri-məhsuldar və faydasız adlandırıb. Bu yalnız diqqəti real normallaşma prosesindən yayındıra bilər ki, bu da Azərbaycan və Ermənistanın deyil Mövcud fikir ayrılıqlarını öz siyasi məqsədləri üçün sui-istifadə etməkdə davam edən müəyyən kənar qüvvələrin marağındadır. Beləliklə 30 il davam etmiş qanlı münaqişədən sonra Ermənistanla Azərbaycan arasında yaxşı qonşuluq münasibətləri qurmaq üçün tarixi imkanın yarandığı hazırki həll edici məqamda bütün beynəlxalq ictimaiyyət, o cümlədən Təhlükəsizlik Şurası tərəfindən Ermənistanın destruktiv hərəkətləri ilə bağlı risklər və təhdidlərin adekvat şəkildə dərk edilməsi və Ermənistanın Beynəlxalq hüquqa zidd əməllərini örtbasdır etmək üçün Təhlükəsizlik Şurasından sui-istifadə etmək cəhdlərinin qəti şəkildə rədd edilməsi olduqca vacibdir. Ümumiyyətlə isə Ceyhun Bayramov Ermənistanın təhlükəsizlik şurasına müraciətinin BMT nizamnaməsinin dövlətlərin suverenliyi və ərazi bütövlüyünə hörmət, onların daxili işlərinə qarışmamaqla bağlı tələblərini açıq formada pozduğunu qeyd edib. Antiterror tədbirlərinin müstəsna olaraq Azərbaycanın suveren ərazisindəki leqitim hərbi hədəflərin zərərsizləşdirilməsinə yönəldildiyini vurğulayan Nazir, dinc sakinlərin hədəf alınmadığını fotolarla sübut edib. Heç bir suveren dövlət öz ərazisində belə qanunsuz hərbi mövcudluğu qəbul edə bilməz. Azərbaycan da bunu qəbul edə bilməz. Azərbaycan özünün bütün sakinlərinin sağlamlığını və təhlükəsizliyini qorumaq məqsədi ilə beynəlxalq hüquq və öz konstitusiyasından irəli gələn hüquqlarına tamamilə uyğun hərəkət edib. Beləliklə Ermənistanın Azərbaycanın suveren ərazisində qüvvədən qanunsuz istifadə etməklə yeni status quo yaratmaq və təmas xətti mantiqinə əsaslanaraq boz zonanı saxlamaqla bağlı sistematik cəhdləri dəf olunub. Fotolardan göründüyü kimi, əgər məqsəd dinc sakinləri hədəf almaq və güya etnik təmizləmə aparmaq olsaydı, Azərbaycan silahlı qüvələri başqacür hərəkət edərdi. Xarici İşlər Naziri Azərbaycanın bölgədə sülh, sabitlik və rifahda səmimi marağı olan bütün beynəlxalq tərəfdaşlarla konstruktiv əlaqəyə açıq olduğunu bir daha BMT kürsüsündən dünyaya bəyan edib.